Değerli Aztürk TV izleyicileri, en son haberlerden ile en birinci haberdar olmak istəyirsinizsə, kanalımızı izlemeyi, abone olmağı ve paylaşmağı unutmayın. Rusiyanın Kırım'ı hərbiləşdirməsi dünya için tehlikedir. Konkret az haber verir ki, bunu ABŞ'ın BMT'deki daimi nümayəndəsi Linda Thomas Griffin deyib. Rusya yarımadaya təyyarələr, nüvə bombası, raketlər, silah və sursat yığır. Eləcə də Qara və Azov dənizi, Kerç boğazında hərbi varlığı artırır. Bu bütün dünya üçün təhlükədir, diplomat bildirib.